Bak bu günlerde, bu saatlerde belki de qəribə haberlerini eşidəcəyik bir-birinin ardınca. Çünkü Azerbaycan əskeri dayanmır. Azerbaycan əskeri son həddə qədər vuruşacak Azerbaycan torpaqlarını tam azad eləmək için. Bunu ölkənin Ali Baş Komandanı da istəyir. Bunu Azerbaycanın əskeri de istəyir. Ziyalısı da, zabiti de. Bütün cəmiyyət monolitdir. Xalq yenə bir yerdədir. Əl-ələ verib bu problemi bir dəfəlik həll eləmək istəyir. Dağlıq Qarabağ Azərbaycanın daxili işidir və biz öz daxili işimizi öz ağlımızla həll eləyəcəyik. Buna gücümüz də var, ağlımız da var.